Piyada keçidləriyle bağlıdır. Elə ötən gün bilirsiniz, biz bu piyada məsələsi ilə bağlı bir bağlantı da elədik. Elə onda da dedik ki, bəzi yollarda təəssüf ki, piyada keçidləri çox uzaq məsafələrdə yerləşir. Ya da ümumiyyətlə yoxdur. Bəli. Ziya Bünyadov prospekti ilə Əhməd Rəcəbli küçəsinin kəsişməsində də mövcud vəziyyət yaşanır. Sakinlər narazıdır, deyirlər ki, keçid yoxdur. Biz də getdiyi araşdırdıq, görək nə məsələdir, ümumiyyətlə orada keçid qurmaq üçün bir imkan var mı? Varsa niyə edilmir, qurulmur? Təhlükəli yoldu yeri gəlmişkən, hamı hər gün o yoldan keçir. Bizim Asiyyənin araşdırmasıdır, gəlin baxaq. Ziya Bünyadov prospekti ilə Əhməd Rəcəbli küçəsinin kəsişdiyi hissədəki körpünün aşağısındayıq. Körpünün bu hissəsində piyadalar üçün keçid olsa da, düz getdiyimiz zaman digər hissəyə keçid üçün piyada keçidi yoxdur. Bu isə vətəndaşlara ciddi problem törədir. Əslində, mən indi qoca adam gücünə buradan gəldim keçdim. Qaçdım, birdən gecikdim, mənim maşın vura bilərdi. Vaxtım uzanır, təhlükəlidir. Yəni, yaxşı olar ki, heç olmasa burada bir dənə piyada keçidi olsun və maşınlar da çox təhlükəli sürdükləri üçün qorxuruq. Ancaq keçid olsa çox qəşəng olar. Qorxuruq da Lübova maşın vura bilər. Bu yolu yaşlılar da keçir, qocalar da keçir, uşaqlar da keçir. Mən istəyərdim ki, bunun haqqında bir tədbir görülsün. Ekspertlərin fikrincə, bu kimi problemlərin yaranmasında səbəblər müxtəlifdir. Bu infrastruktur qurularkən çox təəssüflər ki, yalnız nəqliyyat vasitələrinin hərəkəti nəzərə alınıb. Piyadalar yaddan çıxıb. Daha doğrusu, yolun bir tərəfində var, bir tərəfində yoxdur. Mütləq bütün hərəkət iştirakçıları nəzərə alınmalıydı. Sərnişinlər də, sürücülər də, piyadalar da. Yəni, avtobusların normal hərəkəti, piyadaların normal hərəkəti, o cümlədən də nəqliyyat vasitələrinin normal hərəkəti. Zaman keçdikcə yol infrastrukturlarında da yeniliklər edilməlidir. İndi yol çəkilərkən nəzərə alınması məqamlar çoxdur. İndi dövr dəyişib, indi birinci növbədə piyadalar, sərnişinlər, velosiped, skuter və s. ən axırda nəqliyyat vasitələri gəlir. Amma bizim əvvəldən yanaşmalarımız ancaq o idi ki, avtomobillər üçün şərait yaradaq, yolu genişləndirək, körpü tikək və s. Bu, bütün dünyada belə olub. Yəni, təkcə Azərbaycanın yanaşması. Biz piyadalara tövsiyə edirik ki, keçiddən keçin, piyada da deyir, keçid hanı. Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi ilə əlaqə saxladıq. Sözü gedən ərazidə yol hərəkətinin təşkili ilə bağlı AYNA tərəfindən layihə icra edilir. Bu çərçivədə yeni işıqforlar quraşdırılır, piyadaların təhlükəsiz hərəkəti üçün bütün istiqamətlərdə piyada keçidlərinin təşkili nəzərdə tutulub. Sakinlərə gözləmək qalır. Ümid edirik ki, problem tezliklə aradan qaldırılacaq. Məsələni diqqətdə saxlayacaq. Məsələ diqqətimizdə olacaq, çünki vacib məsələdir. O yola mütləq keçid qoyulmalıdır ki, sakinlərin təhlükəsizliyi, rahatlığı təmin olunsun. Başqa cür ola da bilməz biz ekspertində qeyd etdiyi kimi. Həm piyadalara deyirik ki, keçiddən keçin, piyada da qayıtdır, hanı keçid, keçid göstər, keçin. Məsələ bu qədər bəzi yerlərdə var. Düzdür, olan yerlərdə də bəzən səhlənkarlıqlar olur, amma hal-hazırki mövzumuz məhz o bəzi ərazilərdə piyada keçidlərinin olmaması idi.